Əlbəttə ki, Xarkova hücumun belə nəticə verəcəyini əvvəlcədən bilsəydi, Putin bu qərarı verməzdi. Bizim hörmətli izləyicilərin yadındadır, mən aylar öncə Rusiyanın Xarkov istiqamətində hücuma hazırlaşdığını demişdim. Və may ayının əvvəllərində, təqribən bir ay bundan öncə də bu hücum başlandı. Əvvəlcə böyük hay-küy ilə təqdimatlar edildi, az qala güya Xarkovu da işğal edəcəkdilər. Amma qısa bir müddətdən sonra Ukrayna ordusu rezervləri səfərbər elədi və Rusiyanın Xarkov istiqamətində hücumlarını faktiki durdurdu. Və sonra da əks hücumla ilk günlərdə işğal olunmuş bir sıra əraziləri də azad etdi. Bu günə olan nəticə bundan ibarətdir ki, demək olar ki, Rusiya-Ukrayna sərhədindəki bir neçə kiçik kənddən başqa Rusiya ordusu ciddi bir hərbi uğur əldə eləyə bilməyib Xarkov istiqamətində. Həmin istiqamətdə nisbətən böyük yaşayış məntəqəsi qəsəbə Volçanskdır ki, onu da işğal eləyə bilməyib Rusiya ordusu və bir daha vurğulayıram ki, hətta ilk günlərdə əldə etdiyi bəzi məntəqələri də itirib. Beləliklə, bugün biz deyə bilərik ki, Rusiyanın Xarkov istiqamətindəki hücumu heç bir əsas məqsədinə nail olmadı. Çünki bu hücumun əsas məqsədi, demək, Xarkov istiqamətində, Xarkov vilayəti ərazisində böyük bufer zonası yaratmaq və Rusiyanın Belqorod vilayətinin təhlükəsizliyini təmin etmək idi. Bu bir. İkincisi, deməli, Ukrayna baş qərargahını məcbur etmək idi ki, Donetskdən, Xerson istiqamətindən, başqa cəbhə bölgələrindən rezervləri gətirsin Xarkov istiqamətinə və həmin strateji ərazilərdə Rusiya ordusunun qarşısı açılmış olsun. Və əsas məqsəd əslində Donetsk istiqamətində irəlləmək idi, Çasovyar istiqamətində irəlləmək idi, ona da nail ola bilmədi. Amma təkcə bu deyil Xarkov istiqamətindəki uğursuzluq. Xarkov istiqamətindəki uğursuzluq daha çox onunla bağlıdır ki, məhz Rusiyanın Xarkova bu yeni hücumu Ukraynanın ikinci böyük şəhərinə, hələ bu gündə 1,5 milyona yaxın əhali yaşayan bu böyük sənaye, elm mərkəzinə açıq və qəddar hücumları nəhayət qərb ölkələrini öz qadağalarına yenidən baxmağa məcbur elədi. İlk növbədə ABŞ özü və ondan əvvəl də deməli Avropa ölkələri Ukraynaya verdikləri raketlərə məhdudiyyətlər qoymuşdular. Həmin məhdudiyyətləri məcbur olub geri götürdülər. Və Ukrayna ordusuna icazə verdilər ki, Ukraynaya verilmiş uzaq və orta mənzilli raketlərdən Rusiya ərazisi vurulsun. Baxın, Xarkov istiqamətində Putinin başlatdığı bu əməliyyatın ən böyük ağır fəsadı bundan ibarətdir. Təsəvvür eləyin ki, bu əməliyyata qədər Rusiya ordusunun Ukraynanın qarşısında əsasən iki böyük hərbi üstünlüyü var idi. Yəni, iki silahdan istifadə edirdi Rusiya ordusu ki, onun qarşısını Ukrayna almağa çətinlik çəkirdi. Biri, deməli, bu S-300 raketləridir ki, S-300-ləri bir qayda olaraq hamı bilir hava hücumundan müdafiə sistemi kimi. Amma həmin S-300-ləri Rusiya bir qədər dəyişdirib və onu yer-yer tipli raketə çevirib. Düzdür, çox uzaq məsafəyə getmir, amma 40-50-60 kilometrlik məsafələri vurur həmin raketlər. Və bu yaxın məsafəni güclü raket atəşi ilə vurduğuna görə, onu demək olar ki, o hava hücumundan müdafiə sistemləri qabağını ala bilmir. Çünki onlara xəbər gələnə qədər artıq raket çatır. Yaxın məsafədən atılır. Yəni, həmin o S-300-lərlə, məsələn, Kiyevi, başqa Ukraynanın dərinliklərində şəhərləri vurmaq olmazdı. Amma Xarkov vurulurdu və çox acımasızcasına vurulurdu. Və Ukrayna onun qarşısını ala bilmirdi. İkinci Rusiya ordusunun üstünlüyü, onda bu böyük iştah yaradan ki, bir-birinin ardınca Ukrayna şəhərlərini işğal eləyəcək. Həmin üstünlükdə bu FAB bombalar idi. Yəni 500 kiloqram, 1 ton, ton yarım partlayıcı gücü olan keçmiş sovetlərdən qalma köhnə bombalardır. İndi Rusiya onların hamısına başlıqlar düzəltmişdi və onlar olmuşdu həmin o keçmiş sovet bombaları olub dəqiq silahlar. Onu da əsasən Su-34-lər Rusiyanın öz ərazisindən atırdılar. Həmin bombalarla 70 kilometrə qədər məsafəni vura bilirdilər. Beləliklə, Rusiya Xarkov əməliyyatına başlayanda ən çox ümidi Xarkov və ətrafını, o cümlədən məsələn hədəflərində olan Volçansk qəsəbəsini,
həmin o fab bombalarla dağıtmaq, çünki onun qabağında artıq nə blindajına, o yeraltı istehkam davam gətirə bilmir. Çox ağır dağıdıcı gücü olan silahlardır, bombalardır. Həm də həmin bu S-300 raketləri ilə vurub dağıtmaq və sonra həmin əraziləri işğal etmək idi. Deməli, Rusiyanın əlində iki ciddi argumenti var idi. İndi məhz Ukraynaya Rusiyanın dərinliklərini vurmağa icazə veriləndən sonra Ukrayna ordusu Atakams raketləri və digər deməli, uzaq vuran raketlər vasitəsilə həm S-300, S-400-ləri də onun gözünə qoşub sıradan çıxardır bütün ətrafda, həm də artıq Ukrayna bəzi hava hücumundan müdafiə vasitələri alıb, bir ara məsələn, xeyli hissəsi raketlərin demək olar ki, vurulmurdu Ukraynaya atılan raketlərin. Amma məsələn, son günlərdə 30 raketdən 29-u vuruldu. Deməli, artıq Ukraynaya hava hücumundan müdafiə vasitələrinin bir qismi vəd olunanı gəlib çatıb və o cümlədən Patriot sistemlərinə raketlər gəlib çatıb və ona görə də indi həmin o Su-34-lər də cəzasız şəkildə gəlib Ukraynaya FAB bombalarını ata bilmir. Deməli, iki mühüm argumentdən Rusiya məhrum oldu. Nəyə görə? Xarkovu hədəf götürməklə. Milyon yarımlıq bir şəhərə humanitar faciə yaşatmağı gözə aldığına görə dünya birliyi də ona qarşı sərt bir qərar vermiş oldu. Və indi situasiya tam Rusiyanın əleyhinə cərəyan edir. Nəyə nəzərdə tuturam mən? Hərbi baxımdan Rusiya-Ukrayna savaşının taleyini o cəbhə xəttində bir neçə kəndin əldən ələ düşməsi həll eləmiş. Ukraynada həmin o kəndlərdən 10 minlərlədir və o kiçik kəndlərin, 50 evdən, 100 evdən ibarət olan kəndlərin taleyi bu savaşın taleyini müəyyənləşdirmir. Savaşın taleyini orduların biri digərini sıradan çıxarması həll edir. Və bu baxımdan hal-hazırda yəqin ki, NATO mütəxəssislərinin də tövsiyəsi ilə Ukrayna ordusu tərəfindən sistemli bir iş aparılır. Yəqin ki, bizim hörmətli izləyicilərimiz sosial şəbəkələrdən, digər bu mövzuda olan proqramlardan artıq məlumatlıdırlar. Xüsusilə, Krımdakı hava hücumundan müdafiə sistemləri ardıcıl olaraq sıradan çıxarılır. Ardıcıl olaraq. Hətta Forbes jurnalı deməli bir siyahı da çap eləyib. Tam başa çatmamış bir ayın ərzində Krım ərazisində 9 hava hücumundan müdafiə sistemi sıradan çıxarılıb. Demək, Donetsk ərazisində və Belqorod ərazisində də hava hücumundan müdafiə sistemləri. Yəni, burada söhbət S-300, S-400-lərdən gedir. O buklar, digər deməli, pansirlər, xırda hava hücumundan müdafiə vasitələrinin xüsusi statistikası aparılmır. Onu harada görsələr, vururlar. Amma S-300, S-400, bunlar kifayət qədər ciddi hava hücumundan müdafiə vasitələridir. Amma həmin o S-400-ləri çox rahatlıqla Atakams raketləri bir-bir sıradan çıxarır. Hətta indi elə bir vəziyyət yaranıb ki, deməli, Rusiya görür ki, Krımdakı hava hücumundan müdafiə sistemləri xeyli dərəcədə sıradan çıxarılıb, amma Krım da həddindən artıq önəmlidir Rusiya üçün. Ona görə də yeni sistemlər gətirirlər. Yeni sistemlər gətirirlər və artıq belə bir situasiya yaranıb ki, bəzi Rusiyanın o dərinliklərindən gətirilən S-300, S-400-lər hələ o növbətçiliyə hazırlanmamış, yəni onlar quraşdırılıb, radarlar işə salınması, komanda mərkəzinin formalaşmasına imkan olmadan onları dərhal artıq Ukrayna vurur. O dərəcədə ciddi bir kəşfiyyat sistemi yaradılıb, Krımın deməli, səması tam nəzarətə götürülüb. Görünür ki, burada əlbəttə ki, NATO-nun kosmik kəşfiyyatı da öz sözünü deyir. Eyni zamanda Krımın daxilində Rus, demək, Ukrayna ordusunun yaratdığı o partizan şəbəkəsi də öz köməyini təklif eləyir və Atakams raketləri də Rusiyanın hava hücumundan müdafiə sistemini rahatlıqla sıradan çıxardır. Və indi hansı işi görürlər, deməli, Ukrayna ordusu? Hava hücumundan müdafiə sistemlərini sıradan çıxarırlar, bu birinci mərhələdir. Amma Krımda həddindən artıq çoxlu hərbi obyektlər var. Həmin hərbi obyektləri isə digər raketlərlə, artıq qanadlı raketlərlə vurub sıradan çıxarmağa başlayacaqlar. Amma bu S-300, S-400-ləri daha çox Atakamslar vura bilir. Yəni, o Storm Shadow-du, Scalp-du, bu raketlər, digər qanadlı raketlər, Ukraynanın özünün Neptunları da var. Onların bir qismini S-400-lər vura bilir. Yəni, tutaq ki, müəyyən hissəsi hədəfə çatır, müəyyən hissəsi vurulur. Ona görə də bəri başdan həmin raketlərdə itkiyə yol verməməkdən ötürü bu gün işləyən Atakamslardır.
Atakamslar çox sürətlidir. Deməli, ballistik trayektori ilə uçur və S-300 və S-400-lər onların əlində acizdir. Təsəvvür edin, bircə rəqəm verin mən sizə. Məsələn, elə bir gün oldu ki, Ukrayna Krımda 10 Atakamsdan istifadə elədi və onun 10-u da hədəfə dəydi. Heç birini vura bilmədilər. Amma mən indi biraz əvvəl dedim, elə bir gün olur ki, Rusiya Ukraynaya 40-30 raket atır, onun hardasa biri ikisi istisna olunmalı hamısı tutulur. Deməli, bu dərəcədə fərqli bir vəziyyət yaranır. Buna görə də indi hal-hazırda mən əminəm ki, Rusiya bu Xarkovda başlattığı əməliyyatdan çox məyusdur. O, heç bir məqsədinə çata bilməyib və üstəlik, iki rezerv korpusu çox asanlıqla və ucuza xərcləyib. Yəni, bu Xarkovdakı əməliyyat üçün iki əlahiddə korpus səfərbər olunmuşdu. Təqribən 40-50 min nəfərlik ordu birləşməsi səfərbər olunmuşdu. Yəni, məsələn, Rusiya həmin ordu birləşməsi ilə Donetsk istiqamətində, Xerson istiqamətində, Zaporojye istiqamətində olan hücumlarının birini gücləndirə də bilərdi və qərb dövlətlərini bu cür sərt tədbirlərə də təhrik eləməzdi. Deməli, bu baxımdan növbəti dəfə Rusiya rəhbərliyinin təkcə hərbi strateji baxımdan yox, siyasi baxımdan da hesablamalarının səhv olduğu üzə çıxdı. Bilirsiniz, orada avtoritar idarə etmədim. Heç kimin imkanı yoxdur ki, o hər şeyi nəyi nə zaman eləməyi bilən birinci şəxsə irad tutsun. Amma mən sizə bunları izah edirəm ki, baxın, deməli, həmin o bir nəfərdən asılı olan əməliyyatlar, bir nəfərdən asılı olan idarə etmələr beləcə ağır fəsadlar verir. Həmin o Xarkovda nə var, nə var öyünəcəkdilər ki, Xarkov vilayətində böyük bir ərazilər ələ keçirdilər, növbəti cəbhə açdılar, Ukrayna ordusunu məcbur elədilər ki, müəyyən bir ordu hissələrini, rezervləri digər cəbhələrdən çəksinlər. Belə bir təbliğatı qurmaqdan ötürü bu səhvə yol verdilər, indi həm rezervlərini itirdilər, həm S-300-ləri itirirlər, S-400-ləri itirirlər. Rusiyanın daxilindəki hərbi obyektlərin vurulmasına razılıq verilib artıq Ukraynaya və proses günü-gündən Ukraynanın xeyrinə davam edir.